Masallımıza çox xoş gəlmisiniz. Masallımız zəngin adət-ənənələri ilə dilbər güşələrimizdən biridir. Və təbii ki, inanıram, buradan əli dolu qayıdacaqsınız yaxşı mənada. 18 yaşında ailə qurmuşsunuz. Biraz o tanışlığa gedək, o vaxta, o dövrə gedək. Çünki verilişimizin də adı o vaxtlardır deyə. Necə qərar verdilər? 18 yaşında bir qızı, şəhərdə böyümüş bir qız, rayon yerinə gəlir, mühitə öyrəşmək, alışmaq. Əslində, mənim atam, anam da masaldandı. Yəni, masallı mənim üçün yad bir yer deyildi. Uşaqlığımızda gəlirdik, düzdür, nənə-babalarımı erkən itirmişdim. Amma bibilərim, əmilərim vardı, gəlirdik rayona. Təbii ki, bir Sumqayıt məktəblisi olaraq, Sumqayıt uşağı olaraq o mühitdə böyüyürdüm, o təlim-tərbiyəni görürdüm. Atam da hər zaman qızımın özünə də, adına da həkim olmaq yaraşır deyib məni həvəsləndirirdi. Özüm jurnalistika istəsəm də daha çox məni həkim görmək istəyirdi. Və bir gün anidən evimizə gələn qonaqlar atamın qərarını dəyişmək məcburiyyətində qaldı. Və atam mənə, mən istəyirəm sən bu oğlanla ailə qurasan, mən onu özümə gələcək kürəkən görürəm deyib məni yoldan çıxartdı. Biraz da belə deyim, atama o qədər düşkünlüyüm var ki, mənim yaxşı mənada, bir qaşıq zəhər də versə udaram. Düşündüm ki, o ən yaxşısını belə görür mənim üçün və mən də onun sözünü yerə salmamalıyam. Təbii, o dönəmlərdə ölkədə vəziyyət çox da yaxşı deyildi. Yəni, Qarabağ savaşı, 20 yanvar, Xocalını görmüş uşaqlarıq, Sumqayıtdakı hadisələri bilirsiniz. Yəni, ölkədə vəziyyət, biraz insanlarımızda ruh düşkünlüyü də çox aşağı idi. O cürə böyüyən bir uşaqlıqla atam bunu qərar verəndə fikirləşdim ki, yəni ən düzünü yəqin istəyir mənim üçün və mən bunu etməliyəm. Mən məktəbli olduğum dönəmlərdə dərslərimi çox yaxşı oxumağıma rağmen mətbəxlə həmişə aram yaxşı idi. Boş zamanlarımda özümü mətbəxtə görürdüm. Anamın önlüyünü taxaraq mətbəxtə vaxt keçirməyi sevirdim. Həmişə mətbəx mənim üçün maraqlı bir yer olub, günü bugün də həmçinin. Fərqli resept kitabları olurdu bizim dönəmizdə. O vaxt evdarlıq jurnalı kitabı. Evdarlıq jurnalı falan vardı. Onlardan fərqli reseptlər dənirdim. Belə deyim, mən gəlin gələndə qaynanan bu həvəsi məndə gördü. İstəyirsənsə mətbəx sənin dedi və mən sevə-sevə mətbəxi öz üzərimə götürdüm. Təbii, yenə deyirəm, böyük ailə idi, baldızlarım kömək eləyirdi və rayon yerində bilirsiniz bizim bölgəmizdə təndir olur, təndirə çörək yapmaq. O qədər mənim üçün maraqlı gəlirdi. Amma yenə dediyim kimi, o sizin verilişinizin adına da xitabən, o vaxtlar mən bunu üsyan kimi qəbul eləmirdim. Buna üsyan eləməliyəm, hər şeyə qarşı çıxmalıyam, yox illah da mənim dediyim olmalıdır. Mən belə düşünürdüm, atam, anam mənim böyüyümdür, mənim zəhmət çəkənimdir. Əgər bu, bunu məsləhət görübsə, bu ən doğrusudur. Gəldim, bu mənim ailə həyatımdır. Ailə həyatında nə olur? İnsan fədakarlıq eləməlidir, insan əziyyət çəkməlidir, əmək sərf eləməlidir. Və təbii ki, baldızlarım evləndilər, onlar da öz ailələrinə getdilər, qaynlarım evləndilər. Ondan sonra bizim öz övladlarımız dünyaya gəldi və bugün də həmin o böyük ailə mənim öz ailəmdə davam eləyir. Baxın, sizin atanız seçmişdi, amma siz övladınıza özünüz seçdiniz yoxsa? Oğlumda biraz atası ilə mənim də rəyimiz oldu, üst-üstə düşən rəyimiz. Amma qızımda da həmçinin, yəni onun seçiminə biz hörmətlə yanaşdıq və tanış olduqdan sonra ailələr gördük ki, o da doğru seçim edir. Ümumiyyətlə, Azərbaycan qadını fədakar qadındır. Azərbaycan qadını zəhmətkeş qadındır, lap belə el deyilən desəm, lal, kar, kör olmağı bacaran qadındır. Amma xanımlarımıza, elə bəylərimizə də hər zaman deyirəm ki, bəsit şeyləri böyütməyin. Xırda bir şeylər baş verdiyi zaman bunu böyük həddə gələcək dərəcədə, bunu boşanmaya səbəb olacaq dərəcədə. Məsələn, xasiyyətlərimiz tutuşmur. İnsan ən azından 2-3 il bir-birini tanımalıdır da xasiyyətini, tutuşmağını bilib-bilməmək üçün. 3 ay, 5 ay nişanlılıq tanışma dönəmi, 3 ay, 5 ayla evlilik dönəmindən nərdən bildiniz, hardan bildiniz xasiyyətlərimiz tutuşmur. Ona görə yenə dediyim kimi, böyük problemləri bəlkə də anında yerindəcə həll eləmək, boşanma çarə ola bilər. Amma xırda şeyləri bəzən çox təəssüf gənclərimiz böyüdür. Məişət qayğılarını böyüdə bilirlər. Yenə deyirəm, kənarın, ətrafın müdaxiləsi gətirir, boşanmaya çıxarda bilir. Azərbaycanda ailə dəyərlərini, belə böyük, kiçik yeri bilən insanlar, xanımlar, bəylər həddən artıq çoxdur. Amma istisnalar var və çox təəssüf ki,
Bu istisnalar sosial şəbəkələrdə ictimailəşdikdən sonra bu geniş kütləyə gəlib çatır və gözümüzə həddən artıq böyük görsənir. Bir az öncə dediyim kimi, ümumiyyətlə, qadınlarımız fədakar da olsa, hər zaman qadınlarımız bir-birinə dəstək olmalıdır. Bir yaxşı söz də var, qadın qadının yurdu olmalıdır, qadın qadının dostu olmalıdır. Ailənin yükü daha çox qadının üzərində olmamalıdır, bölünməlidir. Bölünməlidir, amma bu yük sözünü də bölmək lazımdır biraz. Yəni, kişilərimiz də belə deyim, asan dönəmdən keçmirlər. Yəni, bilirsiniz, ailə məişət qayğıları çoxunluqla kişilərin çiynində olur. Çünki, belə deyim, qadın da çalışırsa, kişi də çalışırsa, daha çox nə işidirik? Uşağına baxmalıdır, evinə baxmalıdır. Bunu qadın üçün səsləndirmirlər. Yəni, bizim cəmiyyətimizdə bu qadın üçün səslənmir evli olduğu halda. Ailənin böyüdür, ailənin kişisidir. Qazanmalıdır, gətirməlidir, ailəsinə dəstək olmalıdır, dayaq olmalıdır, ailəsinə, övladına baxmalıdır. Yəni, hələ-hələ ağır iş rejimində işləyən kişiləri qadınlarımız başa düşməlidir. Yenə dediyim kimi, övlad böyüdürlərsə, iki gözlərini dörd açmalıdırlar. Bir sözlə, kişi evə gəldi, dırdır olmamalıdır. Sakitçilik olmalıdır. Niyə olsun? Yəni, dırdırı, əgər bir ailədə bir tikə yeyiləcək çörək varsa, başının üstündə damı varsa, yəni bir problemi ciddi, qlobal, böyük bir problemi yoxdursa, bir qadın nəyin dırdırını eləyə bilər? Yəni, insanın arzuları da bəzən yorğanına görə olur. Qoy arzular böyük olsun, amma bu dəqiqə bu evə gələn bir qazan var da, yəni qadın da, kişi də ona görə fikirləşməlidir, ona görə düşünməlidir. Arzular da ona görə ayarlanmalıdır, istəklər də ona görə ayarlanmalıdır. Yəni, onda var, məndə də illah olsun deyə bir şey yoxdur. Hə, mənim arzum olsun, böyük arzularım, ona çatmaq üçün çabalıyım, çalışım. Amma buna görə evdə dırdır salmaq və ya evdə söz-söhbət salmaq, inanmıram, ağıllı qadınlar belə şeylərə yol verməzlər. Baxın, dostluqdan bayaq söz düşdü. Dost sizin üçün nə deməkdir, kim deməkdir? Biraz mənim üçün çox yükü ağır ola bilən bir kəlbədir. Mən ümumiyyətlə belə bir xarakterə malikəm. Mənim sirrim, hələ-hələ ailəmin və evimin sirri mənim dörd divarıma aiddir. Əgər mən çarəsizəmsə, yol tapa bilmirəmsə, yol götürə bilmirəmsə, məlumatlı deyiləmsə, təbii ki, böyüklərimə üst tutaram ki, mənim ailəmdə bu kimi problemlər var. Amma özüm çözə biləcəyim bir məsələni o mənim ailəmin daxilində qalmalıdır. Onu biz, ailəmiz bərabər çözməliyik. Ətraf müdaxilələrə mümkün qədər çalışıram, icazə verməyim. Amma yenə dediyim kimi, yol götürə bilmədiyim bir məsələdirsə, çıxa bilmədiyim bir problemdirsə, öz ailə böyüklərimizə üst tuturam, onlardan məsləhət almağa çalışıram və ya da çox etibar elədiyim ailə dostlarımız ki var, onlardan bir məsləhət ala bilirəm. Bir dəfə belə bir hal baş vermişdi, çox yaxın bir ailə dostumuz, çox həyəcanlıydım, mənə arzu hər ailədə hər şey baş verə bilər. Ağıllı insan ona deyərəm ki, onu yoluna qoysun və o bir daha təkrarlanmasın. Yəni, hər xırda şeyi böyüdüb, nəsillərə, qohum əqrabalara yaymaq, onu şuara, slogana çevirmək, hər kəsin ağzında dolaşsın. Mümkün qədər çalışıram, övladlarımı da bu yöndə tərbiyə edin. Dostluqdan danışmışkən, Qənirə xanımı da yad edək. Ondan uzun müddət dostluq eləmişsiniz, bir bacı olmuşsunuz. O, həyatımızın hər saniyəsində, hər dəqiqəsində var. Unutmaq mümkün deyil. Onun, belə deyim, qoyduğu yollar, bir az öncə dostla bağlı suallar verdiniz. Biz bərabər yol gedəndə ikimiz olduğumuzda çox müzakirə edirdik bu mövzuları. O, mənə daha çox insanları necə tanımaq lazım olduğunun yönündə məsləhətlər verirdi və hər zamanda məndən nəyisə bir şikayət eşitdiyidə, hansısa bir şey danışanda ona deyirdi, bir yolun var, sıfır reaksiya. Sıfır reaksiya. Reaksiyasız olacaqsan, reaksiya verməyəcəksən, başını salacaqsan, işini görəcəksən. Sən reaksiya verdiyin anda o insanlara iş düşəcək ikinci plana. Amma görün, neçə il dostluq eləmişsiniz siz. İndi niyə dostluqlar azdır? Niyə bu qədər uzun sürmür dostluq? Bilirsiniz, sədaqət anlayışı, bir-birini anlaya bilmək, bir-birinin belə deyim, ailələrin içinə girdikdən sonra baş verən hadisələri o insanın əleyhinə çevirməmək adına insanlarımız, yenə deyirəm, hamısına aid etmirəm, amma bir qism təəssüf ki, çevrəmizdə də olur. Bunu bəzən mən bilmirəm, adını nə qoyum, paxıllıq mı deyim, adını nə qoyurlar bilmirəm. O baxımdan biraz insanlarımız daha çox mən düşünən olublar. Arzu xan, paxıllıqdan danışaq. Bax, bu paxıllığı qarşılaşmamış olmarsınız. Mən hər dəfə qarşılaşıram o paxıllı insanlarla. Təbii ki, olur həyatımızda. Necə eləyək bu paxıllı insanları həyatımızdan necə silə bilərik və yaxud
onları necə tanıya bilərik? Tanımaq, belə deyim, zaten hər kəs öz İnsan həyatında... İnsan tanımaq da olur. Orası düzdür, çünki çox gözəl rol oynaya bilirlər bəzən. Belə deyim, hər kəs öz yaşam tərzinə görə, işinə görə yəni bəlli bir yer tutur. Ailəsindəki missiyasına görə, çevrədəki dostlarındakı missiyasına görə. Yəni, hərəmizin bir missiyası var da, götürə biləcəyimiz bir missiya var. Çox təəssüf, paxıl insanlar bəzən o missiyaya qıcıqlanırlar. Belə deyim, sən fədakarlıq edirsən, bu yükün altına girirsən, ailəndə, çevrəndə, dostlarında, işində və başarılı olursan. Mən belə görürəm, onun hansısa bir yanı əksik qalırsa, biraz öncə Qənra xanımı xatırladıq, onun sosial şəbəkədə bu istiqamətdə paylaşımı da olmalıdır, səhv eləmirəm. Bir dəfə mən ona sual verdim, eynən sizin kimi ki, yaxşı insanları necə tanımaq olar? Bəzən o mənə quzum dedi, deyirdi quzum, bəzən deyirlər, yaxşı insan odur ki, pis günündə sənin yanında olsun. Vallahi dedi, pis günündə hamı gəlir öz dərdini də götürür, ağlayır, oturur, sənə deyir ki, dərdi və biraz da ağlayır. Hələ hətta belə dedi, bəzən də görürsən, Allah belə səni doldurur da, oddandırır da, amma dedi, yaxşı insan ona deyərəm ki, səni uğurba sevinsin. Səni vurmasın, səni uğurba sevinsin, həzm edə bilsin. Hətta mən bunu bacarmamışam, bu bacarıb. Bax, o dedi, hər adamın işi deyil. Düz. Və mən tədricən bunu həyatımda da, öz həyatımda da analiz elədikcə görürdüm ki, həqiqətən də yəni insanların, yenə deyirəm, hamısına buna şamil eləmirik bu paxıllığı. Kəş bu paxıllıq yox, yaxşı mənada rəqabət ola. Yaxşı mənada biraz öncə dediyim kimi, o elədirsə mən də eləyə bilərəm. O öhdəsindən gəldirsə mən də gələ bilərəm. Sonucda, yəni paxıl olub nə edə bilərlər ki? İnsanlar qarşıdakı insanı zaten bir müddət keçir, o öz iç üzünü tanıdır. Tanıda bilirlər öz iç üzünü. Uzaqbaşı məni bir müddət, nəyəsə belə deyim, bir kənarda saxlaya bilərsən öz yanlış informasiyanla. Mən əgər öz işimdə doğruyamsa və bu doğru insanlar tərəfindən tədqiqə layiq hesab olunursa, demək mənə doğru yolumu da gedəcəm. Atam hər zaman bizi tərbiyə verəndə deyirdi, o insan öz pisliyindən əl çəkmirsə, sən öz yaxşılığından əl çəkmə. O sonunda uduzacaq. Amma sən o pisdir, mən də ona pisliyim deyib yola çıxsan, sənin ondan heç bir fərqin olmaz.